Hər vaxtınız xeyir, hörmətli basketbol sevərlər. İdman TV-nin efirində Azərbaycan Kubok həyəcanı bugündən etibarən start götürür və bugün növbəti qrup oyunu sizlərə canlı olaraq mən Sənan Əliyevin şərhində təqdim olunacaq. Neftçi Xırdalan klubları bugün sərhədçi idman mərkəzində üz-üzə gələcəklər bir neçə dəqiqədən sonra. Qrupda bu oyun çox kritik önəm kəsb edir, çünki həm Xırdalan, həm də Neftçi komandaları görüşü qalib tamamlamağa çalışacaqlar. Onların rəqibləri Xəzri komandası isə 2 qələbə ilə artıq qrupun lideridir. A qrupuna başçılıq edir Xəzri. 4 xalı var bu kollektivin. Xırdalan komandası daha yaxşı top fərqinə görə hal-hazırda 2-ci sırada gedir. Neftçi 3-cü pillədə Sumqayıtın bu oyuna qədər üstünlüyü vardı, amma onlar Cəllabada məğlub oldular. Cəllabad 4-cü, Sumqayıt isə qrupun sonuncu pilləsində qərarlaşıb. Və artıq komandaların heyətləri sizlərə təqdim olunur. Sərhədçi İdman Mərkəzində oyun hakimləri haqqında sizlərə məlumat vermək istəyirəm. Qarşılaşmanın baş hakimi Ruslan Xalıqovdur. Riba dərəcəli hakim, digər hakimlər Urfan Bayramlı və Asif Baxışov ona bugünkü görüşdə köməkli etməyə çalışacaqlar. Və komandaların heyəti artıq elə ekran vasitəsilə də sizlərə təqdim olunur. Nicat Məhmədli yerli rotasiyada çox dəyərli bir basketbolçudur. Jalen Haslem, qeydim ki, Haslem soyadı yəqin ki, NBA yaxından izləyən azarkeşlərə tanış bir soyaddır. Udonis Haslemin, Miami Heat əfsanəsinin qohumudur. Bu basketbolçu doğma əmisi oğludur. Bax, bu məlumat da verim. Jessica, Avstraliyalı oyuncu, o da NBA-də çıxış edən hal-hazırda düzdür. Azad agent statusuna malikdir. Paddy Mills-in qohumluq əlaqələri var Jessica ilə. Jacory Archie. Zeyver Brewer, Tavion Kirk onun gəlişindən sonra Xırdalan komandasında yüksəliş hiss olundu. Uğur Özdəmiri bizlərə yaxın planda göstərirlər. Xırdalan komandasının baş məşqçi və artıq yerli basketbolçular Əli Maysarov da meydançaya daxil oldu. Bu isə Özbəkistanlı basketbolçu Anvar Asanovdur. Çox hündür bir basketbolçudur. 2 metr, 10 santimetr boyu var və bugün yəqin ki, onun köməklə də fayda alacaq Uğur Özdəmir. Nəcəf Babayev. O da yerli oyunçu qismində bu görüşdə iştirak edəcək. Reqlamentə əsasən parket üzərində hökmən 3 yerli basketbolçu olmalıdır. Azərbaycan Kubokunun reqlamenti bax bu şəkildədir. Və qrupda ilk iki pilləni tutmuş klublar yarım finala vəsiyə qazanacaqlar. Neftçi komandasının heyəti sizlərə təqdim olunur. James Safaron, Emil Mirzəyev, Nicat Nəsirov, Ulaş Turqut, o da yığmamızın üzvüdür, Zahar Quşanov, veteran basketbolçu, Fukuan Nils, Amerikalı legioner, Aleksey Kitayev, komandanın kapitanı və digər Amerikalı basketbolçular, Michael Carter, yeni transferlər D'Angelo Willis və Alfonso Stewart çox yaxşı atıcıdır. Kəskin snayper adlandırmaq olar onu sabahla oyunun qəhrəmanı olmuşdu Azərbaycan Basketbol Ligasının oyununda və Vladislav Frolov, Ukraynalı basketbolçu, o da Neftçi niyyətində çıxış edən legionerlər arasındadır. Neftçinin baş məşqçisi Anar Sariyev də yığma komandamızda. Dair Baxşiyevin köməkçisi uzun illər Azərbaycan basketboluna fayda göstərmiş bir sima. Və Fərid Əmirov, onun köməkçisi. Ötən il bu iki baş məşqçisi Uğur Özdəmir və Anar Sariyevdən söhbət gedir. Həmin dövrdə Anar Sariyev sərhədçi komandasının baş məşqçisi idi və
Uğur Özdəmir yenə işini xırdalanıb davam etdirir. Çox maraqlı oyunlar izləmişdik biz Sərəkçılman mərkəzində xırdalan və Sərəkçı arasında. Artıq bu mövsümdən etibarən Anar Sariyev Neftçinin yolunu tutdu və hakimlər də sizlərə təqdim olunur bu arada. Ruslan Xalıqov, Urfan Bayramlı və Asif Baxışov. Anar Sariyev və Fərid Əmirov ötən il gənclərdən ibarət U20 yığmamızın məclislər korpusunda yer almışdılar. Şimali Makedoniyada keçirilən yarışda, Avropa çempionatında, B divizyonunda komandamızın məclisləri idilər. Artıq Neftçi ilə yeni bir yola qədəm qoydu Anar Sariyev. Görək onun işi necə alınacaq. Azərbaycan Basketbol Ligasında da əsas favoritlərindən biri sayılır Neftçi kollektivi. Gəlin bir qədər də B qrupu haqqında söhbət aparaq. NTD komandası B qrupunun lideridir və böyük ölçüdə növbəti mərhələyə vəsiqəni təmin edib. Həm NTD, həm Sabah. Çünki Sərhədçi komandası hədəf oyunda NTD-yə məğlub oldu. Düzdür. Sabah daha az oyun keçirib. Hal-hazırda Sərhədçi komandası ikinci pillədədir. Çünki basketbolda bildiyiniz kimi məğlub olan komandaya da xal verilir. 2 xal. Qalib gələn komandaya bir xal məqlub olan kollektivə və Sərhədçi 3 xalla 2-ci pilədə qərarlaşıb. Sabahın azlıqda oyunları var. Yəqin ki, sabah 1-ci pillə uğrunda mübarizə aparacaq NTD İndigo ilə. Turni cədvəlinin qrupda son sıralarında isə Şəki və Gəncə komandası gedir. Ümumiyyətlə, bu qrupların həm çempionatda, həm də ki, kubokda iddiaları o qədər də yüksək deyil. Və qarşılaşmanın startı üçün artıq hər şey hazırdır. Son bir dəqiqə kubok qarşılaşması start götürəcək Sərhədçi idman mərkəzində. Xəzri komandası Sumqayıtı məqlubiyyətə uğratmışdı kubokun açılış oyununda və Xırdalan Cəllabad üzərində qalibiyyət əldə etmişdi. 108-84 hesabı qeydə alınmışdı. Neftçi də kuboka qələbə ilə başlamışdı. Sumqayıtı onları məqlub etdilər. 87-76 ilk oyununda Neftçidən qələbəni görə bildik. Və bugün həm Xırdalanın, həm Neftçinin qrupda ikinci oyunudur. Bir daha qeyd edirəm, bir daha xatırladıram sizlərə. Bu oyun hər iki komanda üçün hədəf qarşılaşmadır. Çünki Sabahla NTD digər qrupda əsas favorit dilərsə, bu qrupun əsas favoriti Xəzridir. Onlar 4 xal toplamağı bacarıblar və Xəzri ilə yalnız bəlkə də birinci yer uğrunda bu iki komanda mübarizə aparmaq istəyəcək. Çünki məğlub olan kollektiv öz işini bir qədər çətinə salmış olacaq. Xəzri Azərbaycan Basketbol Ligasının lideridir. Heyətində kifayət qədər güclü legioner basketbolçular var və millimizin kapitanı Amil Həmzəyev də məhz Xəzrinin üzvüdür. Bu məqamı da bu faktına qeyd edək. 5-ci oyun günü Azərbaycan kubokunda və günün 2-ci oyunudur bu qarşılaşma. İlk görüşdə qrupun outsiderləri Cəlilabad və Sumqayıt üz-üzə gəlmişdilər. Həmin görüşü Cəlilabad komandası 90-76 hesabı ilə qalib tamamladı. Və start 5-liklər artıq məlumdur. Neftçi komandasının start 5-liyi Kamran Məmmədov, Michael Carter və Ulaş Turqud. Komandanın müdafiəçiləri Vladislav Frolov və Aleksey Kitayev komandanın hücumçuları qismində görüşə başlayırlar. Digər tərəfdə mərkəz mövqəndə Hasiləm çıxış edir. Nəcəb Babayev, Nicat Məmmədli, Fikət Ələkbərov yerli basketbolçularlar və Jacory Archie komandanın atıcı mövqeyində, shooting guard mövqeyində çıxış edəcək bu oyunda. Ola bilər ki, Nəcəb Babayevən tez-tez yerlərini dəyişsinlər. Təbii ki, yerli basketbolçuların boyu o qədər də hündür deyil. Nəcəb Babayev və Fikət Ələkbərovdan söhbət gedir. Onlar 1 və 2 nömrə mövqeyində çıxış edəcəkləri halda 3 nömrə mövqeyində Jacory Archie olacaq. Small forward. Amerikalıların təbiriyiz desək, Nicat Məmmədli 4 nömrə mövqeyində və 5 nömrə mövqeyində Yudonis Haslemin qohumu, əmisi oğlu, məhz Jalen Haslem çıxış edəcək.
Oyun başladı. Hələ ki, komandalar xalı qazana bilməyiblər. Fikət Ələkbərov pərdədən istifadə etdi. Ələkbərov, Nəcəb Babayev sol qanatdan üçlüyü. Nəcəb Babayev yaxşı üçlükləri olduğunu demişdi bu basketbolçunun və ilk üçlüyünü səbətdən keçirdi. 44 nömrəli oyunçu. Sumqayıtla oyunda ideal performans ortaya qoymuşdu. Səhv etmirəmsə, 7 dəqiq üçlük yazdırmışdı aktivinə Azərbaycan Basketbol Liqasının oyununda. Arçi bomboşdu və 2-50 dank. Uğur Özdəmirin etirazları var hakimlərə. Qeyri idman faulu gözləyirdi. Urfan Bayramlıya öz şikayətini bildirir. Sürətli hücumun qarşısını kəsməyə cəhd. Qeydə alına bilərdi. 5-0. Aleksey Kitayev Məmmədovun ötürməsini qəbul etdi və baseline yaxınlığından topu səbətə göndərə bildi. Jacory Archi. Haslem birə-bir oynamağa çalışır. Postapa getdi. Jaylon Haslem tərsli yap. Uğurlu alındı. Düzdür, bu atış üslubu Jaylon Haslemin özünə məxsus bir atış üslubu deyil, amma bunu bacara bildi. Mərkəz basketbolçusu olmasına rəğmən. Aleksey Kitayev top itirdi, sürətlə çıxır xırdalan. Jacory Archi növbəti dəfə dankla yadda qalır. Bu onun ikinci dankıdır qarşılaşmada və erkən timeoutu götürdü. Neftçi komandası hesab 7-2-dir. Xırdalan komandasının üstünlüyü var və indi 9-cu xalını qazanır. Təbii ki, 9-2. Xırdalanın 7 xallıq üstünlüyü var. İlk timeout Anar Sariyevdən gəldi. Amma maraqlıdır bugün Vladislav Frolov stop 5-likdə oyuna başlayıb. Adətən Kukvan Nis 12 növrəli basketbolçunu test-test stop 5-likdə görürük. Amma Anar Sariyev bugün fərqli düşünür. Hal-hazırda da timeout da öz tapşılıqlarını verir. Anar Sariyev. Bir xatırlatmanı da təkrar edim sizlərə. Yenidən millimizin məşqçilər korpusunda yer aldığını söyləmişdim Anar Sariyevin və Azərbaycan yığması Kosovo üzərində dünya çempionatının təsnifat oyunlarında, ikinci təsnifat qarşılaşmalarında qrupun ikinci oyunda qalib gəlməyi bacardı. İsveçrəyə səfərdə məğlub olmuşduq, amma bu məğlubiyyətin əvəzinə sərhədçi idman mərkəzində dolu tribunalar önündə Kosovaya qarşı görüşdə çıxa bildiyi və çox önəmli bir oyunuydu bu qarşılaşmada. Orxan Aydının inamlı performansı yığmamızın üzvü çox yaxşı oyunu nümayiş etdirə bildi həmin qarşılaşmada. Kamran Məmmədov timeoutdan görək Neftçi xala dönə biləcəkmi? Məmmədov pərdədən istifadə etdi. Kamran Məmmədov boş dəhlizi gördü və basket faulu qazanır. Azərbaycan millisinin üzvü Kamran Məmmədov 3 xallıq oyunu tamamlamaq üçün sərbəst atış xəttində olacaq. Kamran Məmmədov basketbolun sirlərinə Rusiyada Mərkəzi Ordu İdman Klubunda yiyələnib. Bir sıra məşhur basketbolçularla da özü ilə söhbətim zamanı, hətta İdman TV-nin efirində basketbol verilişində qonağı olmuşdu ötən il və özü də bu barədə açıqlamalar vermişdi. Məşhur simalarla məşqləri də olub. Bu məqamı da qeyd edək. Fikət Ələkbərov, Haslem yenə eyni atışın təkrarı. Kopyala yapışdır. Belə bir termin var basketbolda və bizlərə bunu bir daha sübut etdi. Jaylon Haslem fiziki cəhətdən çox qüvvətli və iri basketbolçudur. 11-4. Nəcəb Babayev, Fikət Ələkbərov qayda pozuldu. Kamran Məmmədov Ələkbərova qarşı qaydanı pozur. Milli komanda niyyətindən kənarda qalmışdı. Baxmayaraq ki, Fikət Ələkbərov Azərbaycan basketbolunda gənc oyunculardan sayılır. Gənclərdən ibarət yığmanın da heyətində çıxış edib və Makedoniyada yaxşı təsir bağışlayan oyunçular sırasında idi.
xalsız qayıdır xırdalan hücumdan. Ulaş Turqut və top məhz Ulaş Turqutdan meydançanı tərk etdi. Və indi Nils meydançaya daxil olur, Frolovu əvəzlədi. Narazı görünür. Nədən narazı görünür Frolov? Çox maraqlıdır. Bençə getməsindən mi, yoxsa öz oyununun alınmamasından? Ələkbərov topu aşağı posta indirdi. Paslim birə-bir oynamağa çalışır. Əla müdafiə Fukua Dinstən və Nils ribandı götürərək topu komandanın əsas qardlarından sayılan Ulaş Turquda ötürdü. Michael Carter üçüncü. Kamran Məmmədov, Ulaş Turqut sol tərəfdən üçlüyə alınmır. Cakori Arçi reboundu götürür və Uğur Özdəmirin tapşırığı ilə sürətlə çıxmağa çalışır. Arçidən üçlüyü, top səbətdədir. Cakori Arçi fərqi cüt rəqəmli ədədlərə yüksəldir. 14-4 ezir hesabı, 7 xalı var. Bir dəqiq üçlüyü Cakori Arçidən. Ümumiyyətlə, Xırdalan komandasının oyun planında tez-tez bu məqamı görürük, hücuma sürətlə çıxmağa çalışır. Uğur Özdəmirin tapşırıqlarını yerinə yetirməyə çalışırlar və yenə top itkisi Nicat Məmmədli. Nicat Məmmədli, o da danklı həyatda qalır. Bugün tez-tez müdafiədən qazanılmış xallarla fərqlənməyi bacarır. Müasir basketbolun ən önəmli prinsiplərindən biridir. Müdafiədən qazanılmış xallarla hesab arasındakı fərqi artırmaq, xal toplamaq. Nils topu bir dəfə yerə vurdu. Bir spin move və lövfənin köməklə Nils topu səbətdən keçirdi. Çox maraqlı bir oyun izləyirik. Düzdür. Oyun 2 dəqiqələrindən top itkiləri qeydə alınır Neftçi komandasında. Və növbəti xallarını qazanır Xırdalan. 18-6. Birinci periodun yekunlaşmasına 4 dəqiqə 45 saniyə vaxt qalır. Xırdalanın üstünlüyü var. Burada isə qayda pozuldu. Perimetr hücumundan istifadə etməyə çalışırdı Kamran Məmmədov. Haslim. Qaydanı pozdu Məmmədova qarşı. Epizodun təkrarı bizlərə nümayiş olunur. Xırdalanda da əvəz etmə reallaşdı. Zeyver Brewer meydançaya daxil oldu. O Arçin əvəzlədi. Görüşün ən fəallarındandır. Cakori Arçi, 7 xalı var. Və Neftçi niyyətində də Amerikalı basketbolçu Neftçinin yeni transferi D'Angelo Willis. Oyuna daxil oldu və şifa xəbərdarlıq. Uğur Özdəmirəmi, yoxsa köməkçi məşqçi Sakit Nuriyevə? Yəqin ki, Uğur Özdəmirə şifa xəbərdarlıq edildi Rufan Bayramlı tərəfindən. Son 5 saniyə. Willis çox cəld bir oyunçudur. Atışa alınmadı və növbət dəfə xalsız qayıdır hücumdan. Neftçi birinci perioda çox uğursuz başlayıb. Bu məqamı qeyd etmək lazımdır. Üç dəfə top itirib Neftçi. Brewer cəhdə alınmadı. Kamran Məmmədov, Ulaş Turqut, D'Angelo Willis. Yenə hücumda vaxt azalır. Zəif tərəf ötürmə, ekstra ötürmə Quşanovdan. Kamran Məmmədovun atışı çəmbərə dəymədi və vaxt bitərkən növbəti cəhdi reallaşdıra bilmir Ulaş Turqut. Ələkbərov küncə doğru ötürmə. Babayev üçlüyü qaçır. Komandalar çox sürətli oyunu maç etdirirlər. Nils sol dirsəkdən orta məsafə alınmadı. Ulaş Turqutdan hücum reboundu. Kamran Məmmədov içəri daxil olmağa çalışır. Kamran Məmmədov və xal qazanır nəhayət ki Neftçi. 10 xala qədər indirdi fərqi. 18-10.
Birinci periodun yekununa 3 dəqiqə vaxt qalır. Ələkbərova imkan vermədi Neftçinin. Mərkəz basketbolçusu Nils. D'Angelo Willis. Pərdədən istifadə etdi. Blok var burada. Willis'in atışına. Elçin Salmanzadə. Meydançaya taxil olur. Nicat Məmmədli nəvəzlədi. Üç yerli basketbolçu Hökmən. Parket üzərində olmalıdır. Belə olduğu təqdirdə tez-tez yerli basketbolçular bir-birlərini əvəz edirlər. Üstünlüyü kubokda yerlərə verir. Komandalar, təbii ki, reqlament bunu tələb edir. Brüyer. Qüvvətli pərdələmə Haslemdən və qayda pozuldu. Brüyerə qarşı iki sərbəst atış yerinə yetirəcək. Zeyver Brüyer. Göğüşün ən məhsuldar basketbolçusu hal-hazırda benchdədir. Jacory Archie 7 xal, 3 rebound. Bu statistika ilə mübarizə aparır. Neftçidə ən çox xal toplayan oyuncu isə yığmamızın üzvü Kamran Məmmədovdur. D'Angelo Willis. Azdaca hərəkətlər və qayda növbəti dəfə pozuldu. Bu Neftçinin üçüncü, daha doğrusu Xırdalanın üçüncü komanda faulu olur. Neftçinin iki komanda faulu var. Atış zamanı qeydə alınmış faul, sərbəst atış xəttində olacaq. Neftçinin mövsümün ortasında transfer etdiyi D'Angelo Willis. Alfonso Stewart oyuna daxil olacaqmı qarşıdakı dəqiqələrdə? Yumşaq biləyə malik olan basketbolçu öz üçlük atışları da seçilir. Stewart. İkidə bir ilə ayrıldı sərbəst atış xəttindən. Ələkbərov. Pərdə Haslemdən. Ələkbərov. Əcəb Babayev bir feyk. Ekstra ötürmə. Sol qanatdan üçlük. Fikrət Ələkbərov. Qüsursuz oynayır burada və Xırdalanın 22-ci xalını qazanır. 22-9. Neftçi artıq reaksiya göstərməlidir. Birinci periodun sonlarına yaxın Quşanov. O da ekstra ötürməsini etdi. Yaxın məsafədən floater atışı. Bu atışa həqiqətən də blok qoymaq çox çətindir və Willis xal qazana bildi. Ələkbərov. Zəif tərəfə ötürmə. Babayev. Üçlüyə alınmır. Nils. Müdafiədə ribandı götürdüyündə sürətlə oynamaq olar. Willis. Ani bir məqamda istiqamət dəyişdirdi. Çox cəld bir basketbolçudur. Səbətə də yaxşı irəliləmişdi, amma cəhdə alınmadı. İkinci dalğa Neftçi hücumunda, reboundda özü götürə bildi. Kamran Məmmədov son 5 saniyə hücumda Neftçi adına. Məmmədov pərdədən istifadə etdi. Ötürməsini də reallaşdırdı. Willis vaxt bitərkən üçlüyə alınmır. Bugün üçlüyü xəttindən zəif təsir bağışlayır Neftçi kollektivi. Ələkbərov. Brüyer. NBA-də yay liqasında Detroit komandasının diqqətini cəlb etmişdi bu basketbolçu, amma ciddi zədəsindən sonra öz köhnə formunu bərpa edə bilmir və hal-hazırda Azərbaycan Basketbol Liqasında öz oyunu davam etdirir. Nils hücumda reboundu götürdü. Çətin bir xal Fukuan Nils-dən. 22-13, periodun sonlarına yaxın fərqi bir qədər azaltmağı bacarıb Neftçi. Topu hara ötürdü burada Brüyer. Vaxtdan da düzgün istifadə edə bilmədi. Periodun sonuna
5 saniyə qalmış, ağıllı bir foul. Fikətər Əkbərovdan sürətli hücumun qarşısına alabildi. Foulakları dolmamışdı Xırdalanın. İndicə 4-cü foulunu reallaşdırdı onlar və yan xəttdən Quşanov top oyuna daxil edəcək. Məmmədov üçlüyə alınmır və beləcə də oyunumuzda ilk period yekunlaşdı. 22-13 Xırdalan komandasının üstünlüyü var. Periodun əvvəlində çox yaxşı oyun nümayiş etdirə bildi. Demək olar ki, bütün oyunçularından fayda aldı Uğur Özdəmirin, Türkiyəli mütəxəssisin komandası. Yaranmış fasilədən istifadə edək, gəlin ümumi statistikalarla tanış olaq. Bugün Neftçinin üçlüyü yoxdur, hələ ki, 6-0. Xırdalanca 60% üçlüyü atır, 5-3. 3 dəqiq üçlüyü var birinci periodda. Xırdalanın ümumi atış dəqiqliyi 31% Neftçi, 50% Xırdalan, 18-də 9, 2% qədər əla göstəricidir. Asistlərdə Xırdalanın üstünlüyü var və asistlərdən qazanılmış xallarda təbii ki, Xırdalan rəqibi üstələməyi bacarır. 3 dəfə top itirib birinci periodda. Neftçi kollektivi bir dəfə Xırdalan bu səhvə yol verib. Və görüşünən məsullar basketbolçu. Təbii ki, əsas statistika oyunun hesabında da Xırdalanın üstünlüyü var və bu üstünlük məhz Jacory Archie-nin ilk periodda dominant performansı ilə reallaşdı. 7 xal Jacory Archie və bundan əlavə 3 rebound da var. Digər basketbolçular Fikət Ələkbərov 5 xal, Jalen Haslem 4 xalla növbəti oyunçulardılar xal statistikasında. İkinci period. Start götürdü və qeyd etdiyim basketbolçu Alfonso Stewart artıq parket üzərindədir. Yenə zona müdafiəsindən istifadə edir. Fikir verin, 2-3 zona müdafiəsi Xırdalan komandasında. Bu zona müdafiəsini cəzalandırmağın ən yaxşı yolu üçlük atışlardır, amma Alfonso Stewart sol qanatdan üçlüyü rəqib səbətindən keçirə bilmədi. Kamran Məmmədovdan əla müdaxilə, sürətli cüm. Alfonso Stewart çox rahat bir xal. Hücuma çıxarkən Ələkbərov səhvə yol verdi və leyapı uğurlu alındı. Stewartın çox yaxın müdafiəsi var Zahir Quşanovun Babayevə qarşı. Babayev topsuz qatı gördü, amma Ulaş Turqut qaydanı pozur. Nicat Məmmədliyə qarşı. Bir zamanlar o da Azərbaycan yığma komandasının, gənclərdən ibarət komandasının üzvü idi, amma ağır zədələr onun karyerasına təsir etdi və hal-hazırda əsas milli niyyətindən də uzaqdır Məmmədli. Karyerasını yenidən bərpa etməyə çalışır. Amma hal-hazır ki, Azərbaycan millisi niyyətinə düşmək onun üçün bir qədər çətin olacaq. Özlərində çox işləməlidir, hətta zədəsi də elə nöqtədəndir ki, dizlərdən zədə basketbolda ən önəmli, ən həssas zədələrdən biridir. 24-15 Xırdalan irəlidədir. Məmmədov
təması aldı. Amma qayda pozulmuyub. Çox sərt şəkildə dəydi burada yerə Zeyver Brüer. Hakimlər oyunu dayandırır. Yəqin ki, indi tibbi personal ona kömək etməyə çalışacaq. Xırdalan komandasının köməkçi məşqçisi Sakit Nuriyev də oyuncusunun yanına yaxınlaşır. Ümid edək ki, hər şey yaxşıdır bu basit futbolçular. Epizodun təkrarını izləyirsiniz. Çox hündürə tullanmışdı və burada sərt şəkildə yerə yıxıldı Brüer. Və Jesse Gee, Avstraliyalı qard. Oyuna daxil oldu. Xırdalanın əsas oyunçularından sayılır. Aslim. Ələkbərov, yenidən Aslim. Xalsız qayda hücumdan Xırdalan. Kör təbii şəkildə sanki hücum etdilər. Uyğunsuz atışa yönləndirdi Neftçi müdafiəsi Xırdalanı. Bir qədər tərəddüd etdi burada Alfonso Stewart. Kamran Məmmədov, Stewart, ekstra ötürmələr, Quşanovdan künc üçlüyü və top səbətdədir. Quşanov əlindən ən yaxşı gələn şey onun məhz üçlüyü açılardır və Quşanov bunu bacarır. Jessica yenə post-up oynayır Aslim. Boyalı bölgədən zəif tərəf ötürmə uğursuzdur. Ulaş Turqut. İçəri daxil olmağa çalışdı. Ekstra ötürmə Quşanov. Evə top çəmbərdən geri qayıtmışdı və Neftçi adına hücum davam edəcək. 14 saniyəlik vaxt. Məmmədov top oyuna daxil etdi. Nils. Stewart. Kamran Məmmədov pərdədən istifadə etmişdi, amma yenə Babayev pərdənin altından keçərək onun qarşısında qaldı. Quşanov bir feyk ötürmə və vaxt bitdi. Vaxt bitdi. Hücum vaxtı yekunlaşır. Növbəti top itkisi yazıldı Neftçinin passivinə. Sanki bir qədər zona müdafiəsinə qarşı çarəsiz görünür. Neftçi klubu. Anar Sariyev çox güman ki, deyib bu barədə. Öz yetirmələrinə görək. Zona müdafiəsini necə yara biləcək? Babayevdən üçlüyü alınmadı. Erkən verilmiş qərar. Alfonso Stewart. Ələkbərov müdafiə edir onu. Alfonso Stewart basketbolun klassikası. Orta məsafə atışları həmişə oyuna rəng qatan məqamlardan biridir və Stewart bu məsafədən fərqləndi. Jesse Gee crossover edərkən sürüşdü və burada paylaşılmayan top qərarı. Urfan Bayramlı epizoda yaxın idi. Çox təcrübəli bir basketbolçudur Jesse Gee. Azərbaycan basketbol tarixində klub səviyyəsində bəlkə də ilk Avstraliyalı oyunçudur. Düşünmürəm ki, bundan əvvəl hansısa bir Avstraliyalı oyunçu Azərbaycan Basketbol Ligasında çıxış etsin, amma Jesse Gee Xırdalanın uğurlu bir seçimidir. Mövsümün əvvəlindən Uğur Özdəmirin ən güvəndiyi basketbolçudur. Belə desək, tam doğru bir qərar vermiş olarıq. Ona çox güvənir, əsas top yönləndiricisi odur. Arçi. Yenə Uğur Özdəmir bir qədər əsəbləşdi və basket olacağı təqdirdə time-out istədi masa hakimlərindən. Çünki çox erkən və uyğunsuz, sistemə uyğun olmayan hücumlardan istifadə edir son hücumlarda Xırdalan komandası. Ulaş Turqut top onu sevmədi bu məqamda, şansı gətirmədi. Fast break-a çıxır Xırdalan, Arçi ideal ötürmə, ideal ötürmə. Amma Nicat Məmmədlinin atışına müdaxilə olunmuşdu. Goaltending qərarı işə düşdü və basket qeydə alınır. Kamran Məmmədovun yaxın müdafiəsində Ələkbərov var. Fikət Ələkbərov
2 qard Azərbaycanlı basketbolçu. Ulaş Turqut geriyə çıxartdı. Alfonso Stewart tərəddüd var. Amma basket də gəlmədi ondan. Stewart 8 saniyə. Quşanov, Babayev dərhal onun önündə peydə oldu. Quşanov vaxt azalır. Zəif tərəfə ideal ötürmə. Ulaş Turqut isə bugün üçlük xəttindən bərbad oyunu nümayiş etdirir elə ki. Ələkbərov hasilən boş idi və məşqçilərin etirazı məhz buna idi. Ötürməni tez etməsini istədilər. Məşqçilər korpusu Fikət Ələkbərovdan. Amma Ələkbərov bir qədər gecikmişdi. Kamura Məmmədov, Pərdə Nilsdən, Quşanov. Bu set onun üzərinə çəkilmişdi və Quşanov ardıcıl xallar Quşanovdan düzdü. Bir epizodda onun ötürməsini Ulaş Turqut xala çevirə bilməmişdi. Buna rəğmən 2-3-lük Zar Quşanovdan 26-23 Neftçi kollektivi hesab arasındakı fərqi bir hücum epizoduna endirir. Xırdalandan Uğur Özdəmirdən timeout. Xırdalan komandasının timeoutu yekunlaşdı və hesab 26-23 Xırdalanın xeyrinədir. Amma bir faktı qeyd edək ki, hal-hazırda momentum, basketbol dili ilə desək, momentum Neftçinin tərəfindədir. Külək onların arxasından əsir, çünki ikinci perioda çox yaxşı başladı paytaxt klubu. Tevyon Körk oyuna daxil olub, mövsümün ortasında transfer etdi onu. Xırdalan komandası. Babayev önü boşdur. Üçlüyü alınmadı bugün. Boş məqamlarda üçlüyü səbətdən keçirə bilmir Babayev. Quşanov. Ulaş Turquta qarşı qayda pozulur. Xırdalanın birinci komanda foğlu ikinci periodda. 4 dəqiqə 29 saniyə hissənin sonuna. Körkün də ilk foğlu oldu. Məmmədov. Quşanov posta top istəyirdi. Stewart amma Quşanov bu dəfə üçlüyü səbətdən keçirə bilmir. Hesab dəyişmir və növbəti əvəz etmə. Nicat Nəsirov gənclərdən ibarət. 18 yığmasının üzvü Nəsirov oyuna daxil oldu. Quşanov əvəzlədi. Görək, kubokda yaranmış fürsətdən, şansdan istifadə edə biləcəkmi Nicat Nəsirov? Yerli basketbolçulara qeyd etdiyimiz kimi daha çox şans verilir. Haslim, zəif tərəfə növbət ötürmə, amma Babayevin üçlük atışları bugün istədiyi kimi alınmır. Boş saxlayır onu Neftçi müdafiəçiləri. Məmmədov. Ulaş Turqut. Stewart. Dribbling üzər üçlük. Alfonso Stewart. Neftçinin kəskin atıcısı iş başında. 26-26 hesab bərabərdir. Sərəç İdman mərkəzində çox maraqlı oyun izləyirik. Gəlin etiraf edək ki, digər kubok oyunları ilə müqayisədə çox maraqlı bir qarşılaşmadır bu oyun. Əksər oyunlarda ilə reportajın əvvəlində hesabları sizlərə təqdim etdim.
Xəzir Sumqayıt oyunu olsun, Xırdalan Cəlabad oyunu olsun, fərqlər kifayət qədər böyükdür. İndi Şəki, Sərəçi Gəncə, Xəzri Cəlabad, Sabah Şəki, NTD Sərəçi fərqlər çox böyük olub, amma bu oyunun prinsipial olduğunu qeyd etmişdik və yenə fikrimizin üzərində qalırıq. Qrupda həll edici oyun sayıla bilər bu qarşılaşma. Məmmədov ötürmə hara, növbət top itkisi Nicat Məmmədliyə bir qədər yaxşı ötürə bilmədi topu Tevyon Körkə və qeyridman foğlu gözləyir Uğur Özdəmir yenidən. Müdaxilə var idi, təkrar istəyirmi, yoxsa əvəz etmə reallaşır. Jacory Archer yenidən oyuna daxil olur. Qısa 5-ə döndü Uğur Özdəmir. Small ball dediyimiz düzülüşdən istifadə edəcək. Haslim bençə yollandı. İndi Nicat Məmmədli yəqin ki 5 nömrə mövqeyində çıxış edir. Elə Nilsi də o müdafiə edir, amma əməlli başdı. Mismatch var burada. Tərs uyğunlaşma var. Nils çox qüvvətli fiziki cəhətdən və hündür boy basketbolçudur. Məmmədlinin onun qarşısını almağı çox çətindir. Bax, burada da hətta iki nəfər yardım müdafiəsinə gəlmişdi Jacory Archi. Amma Nilsin qarşısını almaq çox çətindir. Fukuan Nils İndoneziya çempionatından Azərbaycan Basketbol Ligasına qoşuldu bu oyunçu. Kamran Məmmədova nələr isə izah etməyə çalışır Anar Sariyev. Bir qədər emosional davranır Kamran Məmmədov, amma hər şey qabaqdadır, qarşıda ikinci hissə var. 26-26 son 3 dəqiqə ikinci periodda. Nils birinci sərbəst atışı dəqiq aldı və Neftçi artıq irəlidədir. ...14-4'dür ikinci periodun hesabı, hal-hazırda 15-ci xalını qazandı Neftçi ikinci periodda. 13-22 Xırdalan qalib gəlmişdi, ikinci periodda isə Neftçinin üstünlüyü var və 28-26 əsas olan ümumi hesab burada da Neftçi irəliyə çıxmağa bacarıb. Tevyon Körk, James Hafforunda meydançaya daxil oldu, çox atletik bir basketbolçudur. Yəqin ki... Bir atletik dank izləyərik bugünkü qarşılaşmada James Hafforundan. Jacory Archi baseline-dan top oyuna daxil etməyə çalışır. Və topsuz bölgədə foul. Köməkçi hakim Urfan Bayramlı. Epizodun yaxınlığındaydı. Tevyon Körk 14 saniyəli hücum vaxtı başladı Xırdalan adına. Körk. İstədikləri kimi topu oyuna daxil edə bilmirlər. Fikir verirsiniz isə Neftçi müdafiəçiləri çox yaxın oynayır rəqibə qarşı. Tevyon Körk yenə səbətin altından topu oyuna daxil etdi. Babayev, Ələkbərov. Fikret Ələkbərov orta məsafə uğurludur. Fikret Ələkbərov bugün oyunu ən yaxşı keçirən basketbolçular arasındadır və sərbəst atış xətti yaxınlığından cəhdi uğurlu alındı. Ulaş Turqud. Körkün yaxın müdafiəsi uğurlu alınmışdı az qalsın, amma xoşbəxtlikdən top Ulaş Turqudun önündə qaldı və yığma komandamızın üzvü Ulaş Turqud. Neftçinin 30-cu xalını qazandı. Bu onun ilk xalları idi. Ələkbərov. Tevyon Körk. Hafforun var qarşısında. Son 8 saniyə. Ələkbərov driblingə başladı. Jacory Archi. Aldatıcı hərəkətlər. Archi driblingi dayandırdı və bu xal qeydə alınacaqmı? Hakimlər arasında da anlaşılmazlıq var. Baxacaqlar qərara. Bax, bitmişdi məncə.
İndi təkrar yəqin ki, rejissorlar bizlərə təqdim edəcəklər. Gəlin, izləyək. Bəli, vaxt bitmişdi. Vaxt yekunlaşmışdı artıq. Topu əlindən çıxardığı zaman Fikət Ələkbərov. 30-28. Hesab arasındakı fərq bir hücum epizoduna bərabərdir. Son 1 dəqiqə 40 saniyə. Birinci hissədə Stuart. Əla bir crossover, amma cəhddən istifadə etmir. Bir sidestep, yaxşı müdafiə Emil Mirzəyev. Vaxt azalır, Ulaş Turqut. Sağ qanatdan üçünlük alınmadı. Hücum ribandı James Safarunda. James Safarun Nicat Məmmədliyə qarşı öz fiziki üstünlüyünü ortaya qoya bildi və vücudundan istifadə edərək oyunda ilk xallarını qazandı Amerikalı atletik basketbolçu. Archie, 10 saniyə. Jacore Archie, Tevyon Körk və bu stepsdir. Amerikalıların ən çox problem yaşadığı məqamlardan biri. Düzdür, Amerika basketbolunda, okyan otayında bu hərəkətə steps verilmir, amma FIBA-nın qayda qanunlarına əsasən Avropa basketbolunda bu hərəkət steps kimi qiymətləndirilir. Pivot ayağından yox, məhz digər ayağından istifadə edərək adımlamağa başladığı zaman qaydanı bax belə pozdu və növbəti top itkisi yazıldı. Xırdalanın pasivinə. James Safarun. Aldadıcı hərəkətlər. James Safarun çox hündürdən topu buraxdı və beləcə Neftçi 34-cü xalını qazanır. 6 xallıq fərq. 4 xal James Safarundan 2-2. Ümumi atış dəqiqliyi. Növbəti timeout qeydə alınır oyunumuzda. Fasilə yekunlaşdı, 34-28, Neftçinin 6 xallıq üstünlüyü var Sərət İdman mərkəzində. Azərbaycan kubokunda 5-ci oyun günü, günün 2-ci qarşılaşmasıdır Neftçi Xırdalan oyunu və ilk hissənin yekunlaşmasına 40 saniyə vaxt qalır. Ələkbərov boş dəhlizi gördü, ötürməsini kənara çıxartdı. Jacore Archie çox önəmli, çox kritik bir üçlüyü dəqiq yerinə yetirdi. Qarşılaşmanın da ən məsuldar basketbolçusudur. 10-cu xalını qazandı Jacore Archie. 2 dəqiq üçlük 67%-la yerinə yetirir bugün üçlükləri. Mirzəyev, Ulaş Turqut ayaqlarını hazır qurmuşdu. Amma üçlüyü səbətdən keçirə bilmədi. Sürətli hücum ola bilər. Archie bir qədər səhvə yol verdi. Uğur Özdəmirin etirazları yenə davam edir hakimə. Şifahi xəbərdarlıq da alıb, bir qədər diqqətli olmalıdır və beləcə, hörmətli basketbol sevərlər. Neftçi Xırdalan oyunda ilk hissə yekunlaşdı, 34-31, 3 xallıq üstünlüyü var paytaxt klubunun. Biz isə 15 dəqiqəlik böyük fasiləyə yollanırıq. Oyunumuzda böyük fasilə yekunlaşdı və reportajımızda yeni qoşulmuş basketbol sevərləri bir daha salam verir. Azərbaycan
kubokunda 5-ci oyun günü və Neftçi Xırdalan komandalar arasındakı oyunda hesab ilk hissədən sonra 34-31-dir. Qeyd edək ki, çox önəmli, çox kritik, çox vacib bir qarşılaşmadır. Qrupun taleyi həll oluna bilər bu qarşılaşmada. Çünki A qrupunda Xəzri komandasının liderliyi var və Xırdalan Neftçi oyunun qalibi böyük ölçüdə yarım finala vəsiqə qazanacaq və qrupdan çıxa biləcək. Çünki digər rəqiblər həm Sumqayıt, həm Cəlilabad artıq o qədər də iddialı şansa malik deyirlər. Üçüncü periodun ilk hücumu Neftçi komandasından gəldi və Alfonso Stewart komandanın snayperi fərqlənir. Üçlüyü dəqiqdir, 37-31. Fikret Ələkbərov, Nəcəb Babayev, Nicat Məhmədli, Jacori Arçi və Jalen Haslin 5-ci ilə 3-cü perioda start verib. Xırdalan Uğur Özdəmir çalışdırır. Xırdalan klubunu Neftçi komandasında Nicat Nəsirov, Kamran Məmmədov, Ulaş Turqut yerli rotasiyanı təşkil edən basketbolçular. James Safaron, Alfonso Stewart isə legionerlərdir və 3 yerli basketbolçunun hökmən parket üzərində olmağını bir daha xatırladaq. Azərbaycan kubokunun reqlamenti məhz belədir və Neftçi komandasının baş məşqçisi Anar Sariyevdir. 37-31. 6 xallıq üstünlük davam edir. Jacori Arçi. Arçidən üçlük dəqiqdir. Bugün üçlükləri mükəmməl yerinə yetirir Jacori Arçi. Və bençdən də alqış aldı. Bu onun üçüncü üçlüyü olur qarşılaşmada. Düzü statistikada 10 xal kimi nümayiş olundu Jacori Arçinin xalları, amma 13-cü xalını qazandı. Bu məqamı da qeyd edək. Jacori Arçi 13 xallı həm görüşün, həm Xırdalanın ən məsuldar basketbolçusudur. Yan xəttdən Neftçi top oyuna daxil etdi. James Safaron, Haslin var qarşısında. Haforon içərə daxil olmağa çalışdı. Zəif tərəf ötürmə. Nəsirov bomboşdu və üçlüyü zəvətdən keçirir. Nicat Nəsirov yerli basketbolçularımızın xal qazanmağı hər reportajda qeyd edirəm. Azərbaycan basketbol adına ən önəmli, ən faydalı məqamlardır. Və Nəsirovdan uğurlu müdafiə bizi sevindirir. Yerli oyuncularımızın belə təsir bağışlamaları. Məmmədov, Turqut içərə daxil olmağa çalışır. Məmmədli qaydanı pozdu və artıq hərəkətlənmişdi səbətə doğru. Atış vəziyyətində foul, 2 sərbəst atış təyin olunur Xırdalanın səbətinə doğru. Ulaş Turqut sərbəst atış xətində olacaq. 40-34. Birinci periodda 9 xallıq üstünlüyü qazanmışdı Xırdalan, amma daha sonra bu üstünlüyü əldən verdi. İkinci periodda geri dönüş izləyə bildik Neftçidən. Ulaş Turqut sərbəst atış xəttindən o qədər də inamlı oynamır bu basketbolçu. Çox vaxt 2 sərbəst atışdan birini mütləq şəkildə qaçırır. 2-1 50%-la sərbəst atış xəttindən oynadı Ulaş Turqut. Arçi günün ən önəmli oyuncusu Xırdalan adına. Jacori Arçi, Babayev. Bu dəfə də üçlüyü alınmadı. Nicat Məmmədli rebounda hücum etmişdi və məşqçilər çox emosional qarşıladı bu qərarı. Anar Sariyev və Fərid Əmirov topun məhz Xırdalandan oyunu tərk etməsinə işarə edirdilər. Qərar dəyişmir. Yenə small bola qayıtdı. Xırdalan kiçik 5-lə mübarizə aparacaq. Haslim komandanın ən hündür basketbolçusu bençə yollandı. Ələkbərov, Əmmədov qaydanı pozur. Bu, Kamra Məmmədovun ikinci qayda pozuntusu idi və 4 xalı var Məmmədovun. Neftçinin ilk qayda pozuntusu 3-cü periodda. Ələkbərov yan xəttdən top oyuna daxil edir. Jacori Arçi, Tevyon Körk ilk addımı çox sürətlidir. Fikret Ələkbərov və burada xətti tapdalamışdı Ələkbərov. Növbəti top itkisi yazıldı Xırdalanın passivinə. 41-34.
Neftçinin üstünlüyü var. Üçüncü periodun sonları çox kritik olacaq oyun taliyi baxımından. Çünki 50-ci period öncəsi komandalar fərqi artırmağa çalışacaqlar və yaxud da xırdalan bu fərqi bağlamaq istəyəcək. 9 xallıq fərq birinci periodda bu fərqlə xırdalan öndə isə indi onlar məqlub durumdadırlar. Körk, Ələkbərov, qayda pozuldu, 2 sərbəst atış. Hərəkətlənmişdi artıq Ələkbərov səbətə doğru. Stuart qaydanı pozur. Asif Baxışov foula işarə edir. Bax, burada düzdür, rejissorlar bizə yaxın planda Stuart'ı göstərdilər, amma Kamran Məmmədov qayda pozuntusuna yol vermişdi. Hətta Ulaş Turqutun da adını çəkmək olar. Mani olurdu. Neftçi ikinci komanda foulunu aldı. Üçüncü periodda. 43-36. 2-2. Sərbəst atış xəttindən. Məmmədov dribling üzəri üçlüyə alınmadı. Babayevdən müdafiə ribandı. Archie rəlləyir. Jacory Archie. Nəsirov müdafiədə inamlı oynadı və Stuart tələsmir. Bir qədər sürətli keçmək lazımdır meydanın mərkəzini. Alfonso Stuart, Nəsirov topu aşağı posta indirdi. James Safaron, Məmmədov ötürmələr silsiləsi neçidə. Ulaş Turqut yenə üçlük xəttindən yaxşı oynamır. Bugün çox boş atışı qaçırdı. Ələkbərov qayda pozulmuyor. Fevyon Körk hücumu davam etdirir. Üçüncü dalga hücumda. Bu da uğursuzdur. Archie bitirə bilmədi bu hücumu xırdalanına. Kamran Məmmədov. Switch müdafiəsində Archie qaldı onun qarşısında. James Safaron birə-birə oynaya bilər. Safaron spin move-u yerinə yetirdi və çox çətin bir atış üslubundan istifadə edərək fərqi bir qədər də artırır. 45-36. Fevyon Körk atış qısa qaldı. Top sonda məhz xırdalandan meydançanı tərk edir. Kamran Məmmədov Neftçinin yeni hücumunu qurur. James Haforun, yenə Nicat Məmmədli müdafiə edir onu. Haforun bir qədər əvvəl bu uyğunlaşmadan xal qazanmışdı, bu isə stepsdir. Haqlı şəkildə etirazların qətiyyən yeri yoxdur və Asif Baxışovun gözü önündə baş verdi bu hərəkət. Dekabr ayının 15-də Azərbaycan Basketbol Ligasında Xırdalan Neftçi ilə qarşılaşmışdı və həmin görüşdə Xırdalan 102-80 hesabı ilə qalib gəlməyi bacarmışdı. Düzdür, həmin oyunda Neftçi niyyətində kifayət qədər itkilər var idi və Kubok oyununda bu komandalar yenidən üz-üzə gəlir. Hal-hazırda Neftçi 9 xalla irəlidədir. Artıq 3-cü periodun ekvatorundayıq. 5 dəqiqə qalıb periodun yekunlaşmasına. Xırdalan ikinci komanda foulunu reallaşdırdı üçüncü periodda və Archie əvəzləndi. Jessigi yenidən oyuna qayıdır bu basketbolçu. Və 2-də 1 ilə ayrılır sərbəst atış xəttindən Neftçi komandası. Zeyr Brüver. Üçlük uğurludur. Nəhayət ki, Uğur Özdəmirin ondan gözlədiyi, bax, bu üçlük idi və Brüver
dəqiq oynadı. Məmmədov, bomboşdu Nəsirov. Cəhat Nəsirov blok təhdidindən yayındı. Willisdən üçlüyü alınmır. Babayevdən növbəti müdafiə ribandı. Jessigi ilə sürətlə çıxmağa çalışır Xırdalan. Babayev, yaxşı ötürmə. Zeyve Brüer bu dəfə atış qaçdı. Əks tərəfdə ribandı. James Safarın götürdü. Willis, Ulaş Turqut. Və yenə qayda pozuldu. İki sərbəst atış yerinə yetirəcək Ulaş Turqut. Neftçi komandasının yerli rotasiyasının ən önəmli oyuncusu. Gəlin epizodun təkrarına baxaq. Burada hakimlər qaydanın pozulduğuna işarə etdilər. İki sərbəst atış yerinə yetirəcək. Görək bu dəfə 50%-də yoxsa 100%-də sərbəst atışları yerinə yetirəcək Ulaş Turqut. Sərbəst atış xəttindən problem yaşayır. Baxın, yenə də ilk sərbəst atışı alınmadı. Problem davam edir Ulaş Turqutda. Ümumiyyətlə, müasir basketbolda ən həll edici məqamlardan da biri məhz sərbəst atış xəttindən yerinə yetirən cəhdlərdir. Çünki oyunun sonlarında hansı ki başa-baş gedən qarşılaşmada bu sərbəst atışların önəmi çox böyük olur. Yaxşı ötürmə Nicat Məmmədliyə və Nicat Məmmədli bu ötürməni asistə çevirdi. Ulaş Turqut İçərə daxil olmağa çalışdı. Steps, steps. Ruslan Xalqovdan doğru qərar, vaxtında verilmiş qərar. Mən hətta söyləmək istəyirdim ki, Ruslan Xalqov qarşılaşmanın baş hakimi Steps-ə işarə etdi. 47-41 Neftçi komandasının üstünlüyü var və qarşılaşmanın ən məsuldar basketbolçusu hələ də Jacory Archie-dir. 13 xalı var Amerikalı basketbolçunun. Uğur Özdəmirin lövhədə nəyisə izah etdiyini görürsünüz. Yəqin ki, hücum seti üzərində çalışır Türkiyəli mütəxəssis. Ötən ildə Xırdalanın baş məşqçisi idi. Və Uğur Özdəmir kifayət qədər yaxşı iş görə bildi bu mənada. Onu təbrik etmək olar. Komandanın idman direktoru Evrin Alkaya Xırdalanın ayrıldı. Sələçi komandasının hal-hazırda baş məşqçisidir. Və onların da kubokda mübarizəsi bitmiş sayıla bilər. NTD Indigo-ya məqlub oldu Sərhədçi. Lakin çempionatda Azərbaycan Basketbol Liqasında Sərhədçi ilə Cəlilabad arasında play-off-a düşmək uğrunda gərgin mübarizə var. Düzdür, birbaş bu mübarizədə hələ ki üstün olsa da Sərhədçi, amma bu basketboldur və play-off yolunda indidən dəqiq heç nə söyləmək olmaz. Jessigi qədər ötürmə sürətli alındı və Nicat Məmmədli Nəsirova qarşı qaydanı pozur. Beləcə Xırdalanın follakları doldu bu folla bərabər. Bax, burada tələmişdi Nicat Nəsirova. Və Uğur Özdəmir bu məqama çox əsəbləşdi. Təlapkar məşqçidir. Willis topu özündə bir qədər çox saxladı. Yaxşı müdafiə Xırdalan komandasından. Hakimə də etirazını bildirir. Willis Urfan Bayramla danışır. Foul olduğunu ona bildirməyə çalışır, amma Urfan Bayramlının qərarı dəyişməyəcək. Hakimdən çox qətiyyətli bir qərar. Willis top itirdi. Müdafiənin sərtliyini bir qədər də yuxarı çəkib Xırdalan. Babayev adımladı və layup-ı dəqiq oldu. Sol tərəfdən özünə dəhliz yarada bildi. Yenə yaxın müdafiə öndə baskıdan istifadə edir. Zone press dediyimiz müdafiədən istifadə etməyə çalışır, amma bu dəfə bu müdafiədən çıxa bildi Neftçi. Zəif tərəfə ötürmək. Quşanov bomboşdu və Zar Quşanov növbəti üçlüyü rəqib səbətindən keçirməyi bacardı. 3 dəqiq üçlüyü Zahar Quşanovdan. Veteran basketbolçu 9 xal toplamağı bacarıb. Brüerdən üçlüyü alınmadı.
Willis, James Safaron adımladı. Quşamov. Yaxşı ötürmə Nəsirova və qayda pozuldu. Elçin Salmanzadə Nəsirova qarşı qaydanı pozdu. Nəsirov dizini tutur. Esən zədələndi bu basketbolcuda. Ümid edək ki, hər şey yaxşıdır. Baxın burada. Ayağı üzərinə çox pis düşdü Nəsirov. Görək. Amma ayağa qalxır. Sevindirici hal budur. Topsuz oyunu, off-ball oyununu yaxşı görmüşdü Quşanov. Ağıl dolusu bir ötürmə və Nəsirov foulu qazandı. İndi sərbəst atış xəttində olacaq. Gənclərdən ibarət Azərbaycan yığmasının üzvü Nicat Nəsirov NTD klubunda da çıxış edirdi, amma ötən mövsümün ortasında Neftçiyə transfer olundu gənc basketbolçu. 50-43 ilk sərbəst atışı alınmadı Nəsirovun. Və qeyd edək ki, bir daha xatırladaq bu məqamı. Neftçi Sumqayıta qalib gəldi qrupun ilk oyununda 87-76 hesabı ilə. Xırdalan isə Cəlilabadı məğlubətə uğratdı 108-84. Xəzri klubu isə həm Cəlilabadla görüşdə, həm də Sumqayıta görüşdə qələbə qazanıb və qrupun hal-hazırda vahid lideridir. A qrupunda ilk pillənin sahibidir. Babayev. Airball izlədik. Top eşinəyə dəymədi. Hücum davam edir. Xırdalan komandasında və sonda toxunuş kimdən idi? Neftçi Benchi. Bununla razı deyil. Baş məhzçi Anar Sariyev də özünə razılığını bildirir. Onların fikrincə top Xırdalandan oyunu tərk edib. Hakimlər. Təkrara baxacaqlarmı? İndi masa hakimlərlə fikir mübadiləsi aparır Urfan Bayramlı. Görək, qərar dəyişəcəkmi? Baxaq, təkrarı biz də izləyək. Burak Ustan görünəcəkmi? Nilsin əlinə toxunmuşdu sanki top, amma yenədən son qərarı hakimlər verəcəklər. Hələ 1.43, 3-cü periodda son 2 dəqiqə 10 saniyə. İndi qarşılaşmanın baş hakimi Ruslan Xalıqovda. Nələrsə müzakirə edir Urfan Bayramlı ilə. Asif Baxışovda oradadır. Qərar dəyişəcəkmi, yoxsa yox? Baxaq. İndiyə qədər ki, oyunlar arasında bəlkə də ən maraqlı qarşılaşmadır Azərbaycan kubokunda. Təkrar istəyir. Anar Sariyev rəsmi etiraz haqqından istifadə etməsə də, amma hakimlərə təkrara baxmağı söyləyirdi, görək. Yekun qərarı oyunun baş hakimi verəcək. Ruslan Xalıqov. Tamam fərqli bir qərar. Hücum vaxtı yekunlaşmışdı. Növbəti top itkisi yazıldı. Xırdalanın pasivinə və Nəsirov səbətin altından top oyuna daxil edir. Quşanov çox çətin ilə top oyuna daxil etdi Neftçi. Yenə zon pres müdafiəsi davam edir. Yaxın müdafiəsi var Babayevin.
Bəli, burada bu müdafiə planı özünü doğruxdu. Bu mənada Babayevi təbrik etməyə dəyər. Amma Saliyevin etirazları var. Hakim Ruslan Xalıqov. Anar Saliyevin bir qədər təmkinli olmasını istəyir. Bu dəfə isə növçü top itirdi. Ümumi statistikaya baxıb top itkiləri barəsində də sizlərə məlumat verəcəm. Dəfə Neftçi 13 dəfə Xırdalan bu oyunda top itirib, statistika kifayət qədər mənfi mənada yüksəkdir. Epizodun təkrarını bir daha izləyək, burada nə baş vermişdi. Fukuan Nils topun məhz Brüyerdən meydançanı tərk etməsinə işarə edirdi, amma hakimlər qaydanın pozulduğunu düşünürdülər bu məqamda. Sərbəst atış xəttində olacaq Brüyer. Bu Neftçi komandasının 3-cü periodda 3-cü komanda faulu oldu. Brüyer ilk sərbəst atışı qaçırdı. İki də bir. Kamran Məmmədov yenə eyni müdafiə taktikasından istifadə edir Xırdalan. Məmmədov o sıxlıqdan çıxa bildi. 7 xallıq fərq var. Məmmədov periodun sonunu yaxşı oynamağa çalışır Neftçi. Kamran Məmmədov işlək olmayan əli ilə, sağ əli ilə bitirməyi bacarır və 53-cü xalını qazanır Neftçi komandası. 53-44. Bu Məmmədovun 6-cı xal oldu oyunda. Jessiqi, əla bir crossover amma cəhd uğursuzdur. 2-ci dalğa, bu da uğurlu olmadı. Xırdalanda. D'Angelo Willis. Nəsirov. Babayevin yenə yaxın müdafiəsi var. Neftçinin hücumu davam edəcək 9 saniyə. Hücumun yekunlaşmasına. Bəli, burada müdaxilə Babayevdən idi. Təkrarı şovlar bizlərə nümayiş etdirdilər. Məmmədov 6 saniyə. Bir side step və Kamran Məmmədov çox çətin bir atışı uğurla yerinə yetirdi. Yığmamızın üzvü Məmmədov həlledici üçlüklərdən biri ola bilər bu üçlük. Və Zeymer Brüver bu anda, bu məqamda Üçlüyə cavab verir. Amerikalı uzun hal-hazırda 5 nömrə mövqeyində, mərkəz mövqeyində bəs Brüyer qərarlaşıb Xırdalanda. Willis. Nəsirov topu aşağıya indirdi. Ötürmələr silsiləsi Neftçidən. Aldalcı hərəkətlər, mükəmməl crossover amma crossover üzəri üçlük alınmadı. Willis topu qazanır. D'Angelo Willis, Nəsirov, sol qanatdan üçlüyü. Nəsirov, amma Willis oyunun hər yerində var. Hakimlərdən foul gözləyir. Amma oynamaq lazımdır. Zeymir Brüver ötürmək etmədi. Birə-bir oynamağa çalışdı. Ələsənov, yaxşı feyklə rəqib havaya çursa da basketi qazana bilmədi. Çox gərgin mübarizə var parket üzərində. Oyunun hər qarışında bu mübarizəni hiss etmək olur, daha doğrusu parketin hər qarışında bu mübarizəni görmək olur. Və Əli Həsənov da qeyd edək ki, Xəzri komandasında mövsümə başlamışdı, amma Xəzri də qədər də vaxt almırdı, lakin daha sonra Xırdalana transfer oldu bu basketbolçu. O da gənclərdən ibarət yığmamızın üzvüdür. Uğur Özdəmir bugün ona inanır, güvənir və onu meydançaya daxil edib. Əli Həsənov da bu ümidləri doğrultmağa çalışacaq.
Ötən il NTD Indigo komandasında çıxış edirdi. Əli Əsanov, o zamanki adıyla NTD, Tarih Baxışevin, yığmamızın baş məşqçisinin rəhbərliyi etdiyi klub və video təkrarı istəyir. Xırdalan komandasının baş məşqçisi Uğur Özdəmir. Üçüncü periodda dayanmalar çox oldu, foullar çox oldu, bəli. Hakimlər bir neçə dəfə təkrara müraciət etdilər. Burada Zaur Quşanov qaydanı pozmuşdu və hakimə də əli ilə işarə edirdi. Bu qayda pozmuşsular bağlı indi. Doldu Neftçi komandasının foullaqları bu foulla birgə qeyri-idman foulu tələb edir. Uğur Özdəmir görək, qərar dəyişəcəkmi ya yox? 3.3 saniyə birinci periodun yekunlaşmasına bu qədər vaxt qalır. ...56-47, 9 xallıq fərq. 4-cü perioda girərkən Neftçi üstünlüyü əldə edir. Bax, burada Quşanov foulu etdiyinə işarə edir, amma orada Brüverin arxasında olan basketbolçu Niz sanki sərt şəkildə rəqibi itələdiyinə görə indi bu epizoda baxılacaq, amma qərar dəyişmədi. Normal foul qeydə alınır, iki sərbəst atış yerinə itirəcək Zeyver Brüver. Uğur Özdəmir bu qərardan narazı görünür. Birinci sərbəst atışı dəqiq alındı Brüverin. 56-48. Və 2-2 Zeyver Brüverdən 3.3 saniyə cəld şəkildə topu oyuna daxil etdi Neftçi. Kamran Məmmədov ötürməni reallaşdırdı və Neftçi 3 saniyə ərzində xal qazana bildi. Bax, budur basketbol. Hörmətli basketbol sevərlər. Qısa vaxt ərzində Uğur Özdəmir çox əsəbləşdi bu vəziyyətdə. Yəqin ki, Nəcəf Babayev boş buraxmışdı burada Nəsirovu. Yenə sevindirici məqam məhz gənclərdən ibarət yığmamızın üzvü Nəsirovun xal qazanması bu məqamda. Yerli oyuncularımızın ümumiyyətlə istənilən oyunda yaxşı təsir bağışlamalarını arzu edirik. Çünki bir ölkənin basketbolunda kilometr daşı məhz yığma komandanın uğurları olmalıdır. Necə ki, yığmamız bir neçə gün əvvəl Kosova ilə oyunda Məsələçi İdman Mərkəzində dolu tribunlar önündə uzun zamandır ki, 10 ildən artıq fasilə olmuşdu ki, Azərbaycan yığma komandası dolu tribunlar önündə belə bir qarşılaşma keçirmirdi və azarkeşləri sevindirə bildi millimiz həmin görüşdə. Qeyd edək ki, 2027-ci il Qətərdə keçiriləcək Dünya Çempionatına vəsiqə üçün oynanılan ilk təsnifat oyunları qruplar üzrə baş tutur və ümid edirik ki, millimiz ikinci təsnifat oyunlarına vəsiqə qazana biləcək. Qrupdan ilk birləni tutmuş komandalar və ən yaxşı ikinci yer növbəti təsnifat mərhələsində vəsiqə qazanacaq və millimizin hesabında bir qələbə, bir məğlubiyyət var. Növbəti oyunlar noyabr ayında baş tutacaq. Fasilə bir qədər böyüdür və son günlərdə Amil Əmzəyevin, yığmanın kapitanının bir açıqlaması olmuşdu. Yay aylarında da fasilənin böyüdüyünü nəzərə alacaq. Vaxt çoxdur və yay aylarında oyun ritmini saxlamaq üçün, tonusda olmaq üçün məhz təlim məşq toplanışlarına ehtiyac olacaq. Tarih Baxışev yığmamızın baş məşqçisi Elanar Sariyevlə birgə yəqin ki, təlim məşq toplanışlarını reallaşdıracaqlar. 58-44, 49. 58-49 oyunumuzda sonuncu həll edici period başladı. 4-cü periodda ilk hücum məhz
Xırdalan komandasından gəlir. Cessigi, Nicat Məhmədli, Fikət Ələkbarov, Zeyver Brüver və Nəcəb Babayev 5-ci ilə 4-cü perioda başlayıb. Xırdalan Babayevi boş buraxır Neftçi müdafiəçilər. Risk alırlar bu oyunçudan. Görək nə qədər cəzalandıra biləcək, necə oynayacaq Babayev. Əslində, üçlükləri yaxşı olan bir basketbolçudur. Bugün üçlük xəttindən o qədər də uğurlu oynamır. Ulaş Turqut, Kamran Məmmədov, Nicat Nəsirov, Alfonso Stewart və D'Angelo Willis 5-liyi var. Neftçi komandasında Anar Sariyev çalışdırır Neftçini. Cessigi, Zeyver Brüver üçlüyü alamadı hücum reboundu Nicat Məmmədlidən. Cessigi sol qanatdan növbəti üçlük bu da alınmır. Top sonda kimdən meydançanı tərk edib? Bəli, hakimlər topun Neftçidə olmasına işarə edirlər. Həqiqətən də Anar Sariyev Neftçi rəhbərliyi çox qüvvətli, güclü bir kollektiv yarada biliblər. Toraje Break adında bir basketbolçu var idi Neftçinin heyətində. Bu basketbolçu da zədələndi və komandadan ayrıldı. Michael Carter'in zədəsi o qədər də tam şəkildə sağalmayıb. Oyuna start 5-də başlamışdı, amma daha sonra bençə yollandı. Vlad Frolov da 5-də oyuna başlasa da sonraki dəqiqələrdə oyuna girmədi. Ümumilikdə, mövsümün ortasında transferi olunan bu iki basketbolçu 20 nömrəli Willis və 18 nömrəli Stewart çox yaxşı qoşuldular komandaya və tez uyğunlaşdılar. Bu məqamı da qeyd etmək olar. İki komanda faulu Neftçidən 4-cü periodun əvvəllərində faul probleminə bir qədər erkən girə bilər Neftçi. Jacore Archi, Babayev topu posta indirdi. Brüver geri dönərək atış. Zeyver Brüver top səbətin içərisindən çıxdı və hücum şansı Neftçiyə keçir. Willis, 20 nömrəli oyuncu, çox cəld, çox sürətli və ilk addımı rəqibə üstünlük yaradacaq qədər güclüdür. Stewart, 7 saniyə vaxt azalır. Stewart, özü atışa getdi. Stewart, yaxşı müdafiə xırdalanan və Neftçi xal qazana bilmədi. Müdafiələrin önə çıxdığı bir oyun izləyirik. Amma yenə təkrar-təkrar deyirəm, kubok oyunlarının bəlkə də bugünə qədər oynanılan qarşılaşmaların ən maraqlısı məhz bu oyundur. Və qarşılaşma İdman TV-nin efirində sizlərə təqdim olunur. Qayda yenə də pozuldu. Yenə də top itkiləri. Bu dəfə Xırdalan komandasından. Bugünə damğa vuracaq top itkiləri. Təkrara baxır hakimlər yenə. Video təkrara müraciət etdilər. Kifayət qədər video təkrar izlənilib bugün. Bəli, qeyri-idman faulu Neftçinin lehinə verildi. Xırdalanın isə əleyhinə verilmiş bir qərar. Sürətli hücumun qarşısını kəsirdi Fikət Ələkbərov. İki sərbəst atış və kənar olacaq. Willis sərbəst atış xətindədir. Neftçinin ən uğurlu transferlərindən biri adlandırmaq olar bu basketbolçunu. Çox yaxşı qoşuldu Stewart'la birgə komandaya. Elə Nils də komandanın ən önəmli transferlərindən biridir. İkidə birlə ayrıldı sərbəst atış xəttindən. D'Angelo, Willis,
Stuart. Willis Archie var onun qarşısında. Oyundan yaxşılarından da Archie. Stuart'dan uzaq üçlük dəqiqdir. Məsafə çox uzaq idi, amma Stuart əvəzlərə qeyd etməmişdi. Kəskin atıcıdır. Azərbaycan Basketbol Ligasında bizlərə sübut etmişdi bu məsafələrdən üçlük atışları dəqiq yerinə yetirməyi. 62-51 qarşılaşma davam edir. Cəld bir xal izlədik. Ulaş içəri daxil oldu və basketi qazandı. Çox rahatlıqla özünə dəhliz yarada bildi. Artıq oyun sürətləndi. Son 3-4 epizodda komandalar tez-tez xal qazanırlar. Ələkbərov, Babayev, ötürmələr silsiləsi 3-cü də yaxşı alınmadı. Hücum ribandı Nicat Məmmədlidən, mübarizə aparır Nicat Məmmədli. Bu məqamı qeyd edək. Və iki sərbəst atış yerinə yetirəcək. Atış zamanı qayda pozuldu. 64-51 fərqi bir qədər azalda bilər Xırdalan. Əgər bu görüşdə Xırdalan məğlub olsa, o zaman onlar mütləq şəkildə qrupdan çıxmaq istəyirlərsə, Xəzrini məğlub etməlidirlər. Amma Xəzri ilə oyun onlar üçün asan olmayacaq. İki türkiyəli mütəxəssisin qarşı durması. Murad Dikmən Xəzrinin baş məşqçidir. Çox uğurlu bir komanda formalaşdıra bilib. Hal-hazırda Xəzri də Azərbaycan Basketbol Ligasının lideridir. Və güclü kollektivə qarşı mübarizəsi olacaq Xırdalının və qələbə ancaq onları qan edəcək. Düşünürəm ki, Neftçi üçün Cəlilabadı məğlub etmək o qədər də çətin olmayacaq. Heyətində kifayət qədər zədəli basketbolçular var Cəlilabadın. Bu mənada onlara mübarizə aparmaq o qədər də asan görünmür. Və burada yenə qayda pozuldu. Neftçinin 4-cü komanda foulu. Foulakları doldu paytaxt təmsilçisinin. Komandalar timeout-a yollanarkən Azərbaycan Basketbol Ligası haqqında da bir-iki məlumat sizlərə verməyə çalışacağım. Turnir cədvəli və oyunlar haqqında, oyunların başlama tarixi haqqında. Amma hələ ki, oyunumuz davam edir. Haslem yenidən meydançaya qayıtdı. Miami Heat əfsanəsi. Udonis Haslemin, yəqin ki, NBA sevərlər Haslemi tanıyırlar, bilirlər bu oyuncu haqqında. Onun doğma əmisi oğludur və belə basketbolçuların Azərbaycan kubokunda, Azərbaycan basketbol ligasında çıxış etməsi gənc basketbolçular üçün də bir motivasiyadır. Onlardan yaxşı mənada müəyyən şeyləri oğurlamaq olar. Çünki təcrübəli oyunçulardırlar. Girin də adını bura əlavə etmiyorlar. Jessigi. İnanıram ki, ümid edirəm ki, Fikət Ələkbərovla da əlaqələri çox yaxşıdır. Bir qard kimi müəyyən bacarıqlarını Fikət Ələkbərova ötürə biləcək. Yenə də hər şey Azərbaycan basketbolu adına uğurlu olsun. Çalışdığımız tək məqam, tək istək, tək arzu bax budur. Məmmədov, Stuart, Nəsirov zona müdafiəsi oynayır Xırdalan. 2-3 zona müdafiəsi yenə də. Bu taktikadan istifadə edir. Görək, yara biləcəkmi bu zona müdafiəsini? Məmmədov, ekstra ötürmələr. Stuart, 2 saniyə, 1 saniyə, ideal müdafiə. İdeal müdafiə Uğur Özdəmirin komandası Xırdalandan. İndi bu müdafiədən sonra xal qazanmaq vacibdir onlar üçün. Çünki Neftçinin də foulakları dolub, səbətə doğru həmlələr edib sərbəst atış xəttindən xal qazanmaq olar. Bax, bu taktikadan istifadə etməlidir. Xırdalan. Görək, necə dəyərləndirəcəklər hücumu. Ələkbərov, Archie, Jacory Archie, orta məsafə dəqiqdir. 64-54. Kamran Məmmədov yenə eyni taktikadan müdafiə olunur Xırdalan. Nəsirov, Ulaş, Stuart,
5 saniyə, 4 saniyə uzaq məsafədən üçlük alınmadı və burada Babayevin mübarizəsi topu xırdalana qazandırdı. Steps. Uğur Özdəmir də razılaşır bu qərardan. Hakimlərdən düzgün qərar. Ruslan Xalqov epizoda çox yaxın idi və növbət top itkisi. Oyuna damğa vurur top itkiləri. 64-54, 10 xallıq fərq var və artıq oyunun sonlarına yaxınlaşırıq. Son 5 dəqiqə 30 saniyə. Kamran Məmmədov. Fuqua Nils. İcad Nəsirov. Ulaş Turqut. 4 saniyə, 3 saniyə. Ulaşın atışı alınmadı, rebound götürə bilmədi. Xırdalanlar ikinci dalğa. Neft hücumunda Ulaş Turqut. Vaxt azalar hücumda. Zona müdafiəsini yara biləcəkmi Neftçi? James Aforum bu atışda qaçdı və top Nils'dən meydan sonra tərk etmişdi. Nils haqqında bir maraqlı məlumatı diqqətinizə çatdırım. Uğur Özdəmirin maraqlandığı bir basketbolçu idi. Hətta Xırdalı niyyətinə də cəlb etmək istəyirdi bu oyunçunu. Daha sonra isə Nils məhz Neftçi komandası ilə müqavilə bağladı. Uğur Özdəmir ilə söhbətim zamanı bu məqamı mənim diqqətimə çatdırmışdı. Məmmədlinin düşdüyü alınmadı. Top səbətin içərisindən çıxdı. Ulaş Turqut. Nils. Ulaş Turqut. İçəridə top istəyir Nils. Tərs uyğunlaşma var burada. Yararlana biləcəkmi Nils? Nicat Məmmədli yaxşı qaldı onun qarşısında. Amma Nils çox çətin bir atışı yerinə yetirdi. Bu cəhd dəqiq olur. 66-54. Artıq növbəti cümlarda Xırdalanın səhv etməyə şansı yoxdur. Haslim. İkilik uğurludur və ikiliyə iki ilə cavab verir Xırdalan. 10 xallıq fərq qorunub saxlanılır yenə də. Kamran Məmmədov. Nəsirov. Zona müdafiəsi davam edir. Kamran Məmmədov topu içəriyə indirdi. James Aforon, Turqut boşdur. Ekstra ötürmə. Nils atış qaçdı. Babayev onun qarşısında yaxşı qaldı. Sürətli hücum. Fast break-i xala tamamlaya biləcəkmi? Və qayda pozuldu. Jacory Archie-yə qarşı. Eurostep-lə fərqlənməyə çalışırdı. Amma Archie sərbəst atış xəttində olacaq. Və növbəti time-out qeydə alınır oyunumuzda. Gəlin. Azərbaycan Basketbol Ligası haqqında sizlərə məlumat verin. Bir qədər əvvəl söyləmişdim sizlərə məlumat verəcəyim barədə. Xəzri komandası çempionatın lideridir. 12 qələbə, 3 məğlubiyyət. İkinci sırada Sabah qərarlaşıb. 11 qələbə, 4 məğlubiyyət. NTD Indigo 3-cü sırada gedir. 10 qələbə, 5 məğlubiyyət. Neftçi 4-cü pillədə qərarlaşıb. Qeyd edək ki, Neftçi və NTD Indigo'nun xalları bərabərdir. Yalnız aralarında keçirilmiş qarşılaşmada NTD Indigo'nun üstünlüyü var. Xırdalan 5-ci sırada qədərləşib. İlk 5-lik digər komandalardan bir qədər ayrılır. Sərəçi komandası 6-cı sırada qərarlaşıb. Cəlilabadla onların gərgin mübarizəsi var playoff yolunda. Sumqayıt Gəncə Şəki komandalarının isə mənim fikrimcə şansları o qədər də yüksək qiymətləndirilmir. Artıq bu üç komanda playoff şanslarını itirib, belə desək, doğru söyləmiş olarıq. Çünki kifayət qədər güclü rəqiblərlə qarşılaşacaqlar və həmin rəqiblər bu komandalara qarşı oyunda qələbə qazanmaq istəyəcəklər. Çünki birinci, ikinci pilləni tutmuş komandalar Azərbaycan Basketbol Ligasında birbaşa yarım finallara vəsiqə qazanacaqlar. Üçüncü, dördüncü, beşinci, altıncı pillənin sahibləri isə 4-də 1 final oyunlarından playoff qarşılaşmalarını davam etdirəcəklər. Və növbəti tur mart ayının 13-də, 15-ci tur start götürəcək Neftçi Gəncə oyunu ilə.
Fərq 8 xala enir. Cakori Ariçi görüşün ən məsuldar basketbolçusu. 19 xala var bu basketbolçunun. 50% də sərbəst atışı yönətirir. Kamran Məmmədov, James Safarun. Yaxşı qaldı onun qarşısında Hasli. Bu stepsdir, stepsdir, bəli, bəli. Düzgün qərar, açıq aydın. Pivot ayağını havaya qaldırdı James Safarun. Güclü ayağından söhbət gedir, burada fikir verin. İşte onlar bir qədər aşağı nöqtəni göstərə bilsəydilər bizə, daha aydın müşahidə olacaqdır. Və burada hücum foulu. Ruslan Xalıqov hücumda qaydanın pozulmasına işarə edir. Növbəti top itkisi. ...28 top itkisi var. 11 dəfə Neftçi, 17 dəfə Xırdalan topu itirib. Son 3 dəqiqə, 66-58. Bir kritik üçlük lazımdır Xırdalan. Əgər oyunun içərisində qalmaq istəyirlərsə... Məmmədov üçlüyə alınmadı. Bax, bu reboundları götürmək hökmən lazımdır. Ulaş Turqut, ideal ötürmə. Haslem qaydanı pozur. Uğur Özdəmir çox əsəbləşdi bu epizoda. Rejistorlar da göstərir Uğur Özdəmiri bizlərə. Həqiqətən də çox əsəbləşdi və James Safarun sərbəst atış xəttindədir. Qaydanın pozulduğundan narazıdır. Onun fikrincə foul yox idi. James Safarun birinci sərbəst atışı dəqiq yerinə yetirdi. Və 2-2 sərbəst atış xəttindən James Safarun. Və burada nələr baş verdi? Ara bir anda qarışdı. Özünü yerə atdığına görə Nicat Nəsirova texniki foul verdi. Ruslan Xalıqov. Flop dediyimiz məqam. Hakimi aldatmağa yönəlmiş cəhd və bir sərbəst atış yerə yetirəcək. Yəqin ki, Cakori Arçi texniki foula görə təyin olunmuş sərbəst atışı yerə yetirməyə çalışacaq. Baxaq. Neftçi Benci bir anda ayağa qalxdı, amma köməkçi məşqçi Fərid Əmirov onları sakitləşdirməyə çalışırdı. Hətta Ruslan Xalıqov da ilə sakitləşməyə işarə etdi Neftçi bençinə. Arçi. Cakori Arçi topu çox hündürdən buraxdı və 68-61 izləmə məsafəsini davam etdirir Xırdalan. 2 dəqiqə 25 saniyə. Çox maraqlı bir qarşılaşma izləyir həqiqətən də. Həyəcan ən üst səviyyədədir. Kamran Məmmədov. Driblingi davam etdirir. Ulaş Turqut. Nə vaxt üçlü atacaq Ulaş Turqut? Çox maraqlıdır. Bu qədər boş üçlüyü yerinə yetirə bilməmək məşqçiləri düşündürən məqamlardandır, düşündürən hallardandır və Neftçinin hücumu davam edir. Son 10 saniyə. James Safarun, Nils, Məmmədov. Babayevdən sıyrıldı, blok Haslimdən və Nils'ə qarşı qaydanı pozdur Haslim. Özü də etiraf edir. Ulaş Turqut bugün 0% ilə üçlüyü atır. 7-də 0. Bax belə. Əsas heyət üzvünün 7-də 0 üçlüyü atması playoff oyunlarında ən azından
rəqib komandanın müdafiəçilərini bir qədər iştahlandıracaq. Çünki buna tutarlı səbəb var. Artıq playofflarda sular dərinləşdiyi zaman istənilən liqa olsun, NBA olsun, Avroliqa olsun, Azərbaycan Basketbol Liqası olsun, fərq etməz. Artıq müdafiələr 4-5 hücum taktikasından istifadə edəcəklər və bu məqamı düzəltməlidir Ulaş Turqut. Start 5-li oyuncusunun 7-də 0-3-lü atması heç də yaxşı məqam deyil. Və növbəti time-out qeydə alınır. 69-61, son 2 dəqiqə. Əks tərəfdə də üçlüklərdən söhbət gedirsə əgər, əks tərəfdə Nəcəb Babayev, baxmayaraq ki, üçlük açıları yaxşı yerinə yetirən bir oyuncudur. Bugün o da üçlük açıq xəttindən bərbad oynayır. Amma Nəcəb Babayev yığmamızın üzvü deyil. Bizi maraqlandıran təbii ki, Azərbaycan yığmasının üzvlərinin oyunudur. 8-1 Nəcəb Babayev. 1 dəqiq üçlüyü var. Cakori Arçiv 5-3 dəqiq üçlük. Demək olar ki, həm Ələkbərov, həm Babayev tam şəkildə parket üzərində qalan basketbolçulardılar. Əks tərəfdə isə Anar Sariyev bütün oyuncuların xidmətindən istifadə edib bugün. Ən az vaxt alan basketbolçu 3 dəqiqə Aleksey Kitayev komandanın kapitanı olub. Xırdalanda isə 2 basketbolçu oyuna daxil olmuyor. Əli Maysarov və Anvar Asanov, Özbəkistanlı basketbolçu. Kritik önəmli 2 dəqiqə başladı. Fikət Ələkbərov. Nəsirovun yaxın müdafiəsi var. Ələkbərov topla driblingi davam etdirir. Arçı ikili sıxışdırma var Arçıya. İndi pərdə Haslemdən gəldi. Arçı boşluğu gördü və üçlüyü səbətdən keçirir. Cakori Arçı çox vacib bir üçlüyü atır. 69-64 fərq. 5 xalə indi əllərin titrədiyi anlar. Burada James Safford da səhvə yol vermişdi, amma daha sonra Babayev qaydanı pozdu James Safford-a qarşı. Hər iki komandanın foulakları dolmuşdu və sərbəst atış xəttində olacaq James Safford. Anar Sariyev yaranmış fəsadədən istifadə edir və əsas oyun qurucusu, əsas qardı Kamran Məmmədova öz fikirlərini izah edir. Oyunu yəqin ki, bu 5-li ilə bağlayacaq Sariyev. James Safford, Məmmədov, Nəsirov, Turqut və Nils. Xırdalanda isə Babayev, Ələkbərov, Məmmədli, Haslim, Arçı. Bu 5-li ilə son 1 dəqiqə yarımı oynayacaq Xırdalan. Məmmədli, Babayev. Yenə ikili sıxışdırma və bu ikili sıxışdırma, double team dediyimiz müdafiə taktikası özünü doğrultdu. Belə yerdə top itirmək böyük problem olacaq komandaya. Kamran Məmmədov. İndi səbirli hücum etməyə çalışır Neftçi. Vaxt onların dostudur. Nəsirov. Ulaş Turqut içərə daxil olmağa çalışır. Ulaş Turqut kör təbii şəkildə topu səbətə doğru istiqamətləndirdi. Arçı, Nəcəb Babayev və basketi qazandı Nəcəb Babayev. 71-66. Yenə zon pres müdafiəsindən istifadə edir. Xırdalan arxada yalnız Haslim qalır, digər oyuncular ön tərəfdə rəqibi sıxışdırmağa çalışır. Ulaş, Məmmədov. Ulaş, 5 xallıq fərq var, 8 saniyə hücumda Kamran Məmmədov ötürməsini reallaşdırdı. Nils,
Ulaş Turqut. 8-ci üçlükdə alınmadı. Putbek də alınmır. Cem Safaron çox hündürə tullamışdı. Nils çox önəmli bir atış dəqiqdir. Fukuan Nils. Həll edici atış ola bilər bu. Deger dediyimiz atış. 73-66, 7 xallıq fərq. Arçiyə qarşı ikili üçlü sıxışdırmaya hətta və qayda pozuldu. Jacory Archi bugün əlindən gələni etdi. 25 xal Jacory Archi-dən oyunun hər yerində Archi-ni görmək olardı və məncə 100% ilə oynadı Jacory Archi. Burada isə James Safaron qaydanı pozmuşdu, amma sanki meydanın mərkəzinə doğru ikili sıxışdırma zamanı da qayda pozuntusu var idi, bir qədər gecikmiş fit ola bilər. Mənim fikrim belədir. 73-66, son 22 saniyə. Birinci sərbəst atışı dəqiq aladı Arçinin. 73-67. İkidə iki. İndi yenə pres müdafiəsindən istifadə edir. Və burada qalmaqal yaşandı hakimlə. Xırdalının köməkçi məşqçisi Sakit Nuriyev arasında etirazını bildirir və oyundan qovulur Sakit Nuriyev. Onun fikrincə top meydançanı tərk etmişdi və hücum şansı Xırdalanda olmalıdı. Gəlin təkrara baxaq. Resorlardan xahiş edək. Gəlin mümkünsə təkrarı bizə göstərsinlər. Baxaq görək. Orada top həqiqətən mi çıxmışdı meydançadan? Hakimin qərarına razılaşmadı. Və gəlin, imkan varsa göstərsinlər bizə təkrarı, rejistorlar. Bəli, baxaq təkrara, düzdür, bu rakuşdan o qədər də dəqiq söyləmək nə isə olmur, amma digər kameradan bizə göstərsəydilər burada, bəli, bu vaxt etirazları burada etdi. Hakimlər oyunu dayandırdılar. Bu rakursdan dəqiq söz söyləmək olmur. Həqiqətən də mən görə bilmədim həmin nöqtəni. Və Uğur Özdəmirin köməkçisi Sakit Nuriyev oyundan uzaqlaşdırıldı. Ulaş Turqutun basketi də sayılır. 75-68. Son 18.7 saniyə. Olduqca gərgin, prinsipial və maraqlı bir qarşılaşma izlədik. Digər kubok oyunlarının hamısından daha maraqlı bir qarşılaşma idi. Meydanda hər şey var idi. Yekun nöqtədə məhz köməkçi məşqçinin oyundan qovulması oldu. Bəli, indi texniki faullara görə təyin olunan sərbəst atışları izləyəcəyik Nəsirov. Birinci sərbəst atışı dəqiq oldu. Ardıcıl sərbəst atışlar. Və 78-68.
Nicat Nəsirov da oyunu yaxşı keçirən basketbolçular arasındadır. 10 xallıq fərq. Geri dönüş çox çətin görünür. Kamran Məmmədov və əliyyə pötürməsini James Hafford xala çevirdi. Və asisi də yazdırdı komanda yoldaşının aktivinə. Oyunun yekunu, oyunun son nöqtəsi, bax belə qoyuldu mənim fikrimcə, Kamran Məmmədovun ötürməsi. James Safarun çox atletik bir basketbolçudur və artıq son 15 saniyə. Geri dönüş etmək məncə artıq mümkünsüzdür. Şətəl Əkbərov yan xəttdən top oyuna daxil edəcək. Son 15 saniyə. Ələkbərov, Babayev. Və daha bir anlaşılmaz qərar. Kamran Məmmədov. Yəqin ki, bu basketi atmayacaq. Bəli, məşqçilər korpusuna baxdı. Və centilmen bir hərəkət. Ali cənab bir hərəkət Kamran Məmmədovdan. Beləcə, hörmətli basketbol sevərlər. Kubokun 5-ci oyun günü, günün 2-ci qarşılaşması Neftçi Xırdalan oyununda çox maraqlı anlar yaşandı. Gərginlik, prinsipiallıq ən üst səviyyədə oldu. Hər iki komandanı bu gözəl oyuna görə təbrik etməyə dəyər. Neftçi komandası 80-68 sabilə qələbə qazandı və qrupdan növbəti mərhələyə çıxmaq yolunda, yarım finala vəsiqə yolunda çox önəmli bir addım atdı. Onları indi qarşıda Xəzirlə qrup birinciliyi uğrunda çətin oyun gözləyəcək. Xırdalan görək, Xəzriyə qalib gələ biləcəkmi? Bu da ayrı söhbətin bir mövzusudur. Oyunu sizlər üçün 4 period ərzində mən Sənan Əliyev şərh etdim. Sağ olun, salamat qalın. Növbəti şəhərlərdə eşidilmək ümidi ilə.